Salam xanımlar, indi mən sizə bananın necə hazırlanmasını göstərəcəyəm. İndi bu xəmləri, xəmiri yazacam. Orda necə eləyirsiz, necə edəcəksiz, iç necə düzəldəcəksiz, iç necə düzəldəcəksiz, hamsını başa salacağam sizcün. Deməli, xəmiri eləyəndən sonra qoyacaqsınız 2 saat soyuducuda qalacaq bizim tutacaq. Ondan sonra xəmiri düzəldəcəksiz, belə kündələyəcəksiz. Sonra içünə kəsmik qoyacaqsınız. Kəsmikin içünə 300 qram kəsmikdir, yarım stakan unddur, yarım stakan unddur, 1 stakan da şəkər tozudur, vanil də atmalısınız. Bunu belə qəşəng səliqə ilə toyursuz. Xəmirin içünə Belə bir az yaya da bilərsiz. Hamının içinə qoyandan sonra bunu belə birləşdirib belə birləşdirib düzəldə bilərsiz. Budur, hazırdır banana. 180 dərəcədə yarım saatı üstü qızartma qızarmamaq şərtiylə 180 dərəcədə yarım saatda bişir. Buyurun, baxın. Ha, hə, qabın altına görürsüz, yağlı kağız, yəni kalka sürmişəm. Səliqəli olsun, çıxanda səliqəli çıxsın. Bişəndən sonra da üstünə şəkər kirşanı tökürsüz. Hə. Xanımlar indi göstərirəm yenə necə bağlamaq lazımdır axı. Bax, belə bağlayırıq. Ba-ba-ba baba, belə bükürük. Sonra bu axırın birləşdiririk. Bəlkə sıxırıq. Sıxandan sonra sıxandan sonra belə-belə bax o altına qo qoyuruq, bax o tikiş yerə belə-belə eləyirik və bax belə. Belə bir forma veririk xanımlar. Sonra qoyuruq bura. Budur, hazırdır. İndi 180 dərəcə qoyacam bişməyə. Bişəndən sonra da sizə çalışacağam göstərim. Bu da ha hazırdır. Balana hazırdır. Baxaq hamı belə fişirlər.